Bugünlerim mən isə bədən üçün olan avtozaqar haqqında danışmaq istəyirəm. İngiltərə istehsalı James Reed brendindəndir. Bu bestseller damcılardır. Biz bu damcını bədən kreminə və yaxud bədən yağının içinə əlavə edib çəkirik dərimizə. Yataq dəstində iz qoymur, geyimdə iz qoymur. Hamilələr belə istifadə edə bilər, dəriyə rahat oturur. Belə bir damcılardır. İstədiyimiz məhsulun içinə əlavə edə bilərik.